axşam nəsxəyir. Noyabr ayının 16-sında olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, mülayim qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasının axşam saatlarında yağmurlu hava şəraiti müşahidə ediləcək. Gecə 1 dərəcə şaxtadan 4 dərəcədək isti, gündüz 10-15 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın axşam yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Temperatur gecə 3 dərəcə şaxtadan 2 dərəcədək isti, gündüz 4-9 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə gün ərzində bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Hərarət gecə 2 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz müsbət 4-9 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə günün müəyyən saatlarında yağış yağacağı ehtimalı var. Sinoptiklər gecə 4-8 dərəcə isti, gündüz müsbət 10-15 dərəcə olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında yağıntılı hava şəraiti müşahidə ediləcək. Dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gecə 1-6 dərəcə isti, gündüz 8-13 dərəcə. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 1-5 dərəcə isti olacaq. Mərkəz aranda bəzi yerlərdə arabir yağış yağacağı ehtimalı var. Termometrlər gecə müsbət 5-9 dərəcə, gündüz 10-15 dərəcə istini göstərəcək. Cənub bölgəsində bəzi yerlərdə yağış yağacağı gözlənilir. Hərarət gecə 6-9 dərəcə isti, gündüz müsbət 10-14 dərəcə. Dağlarda gecə 3-5 dərəcə isti, gündüz müsbət 7-9 dərəcə təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 7-9 dərəcə isti, gündüz müsbət 12-14 dərəcə olacaq. Gəncə şəhərində gün ərzində arabir yağış yağacağı gözlənilir. Gecə 7-gündüz 12 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Havadan asılı olmayaraq əhvalınız hər zaman xoş olsun. Sağ olun, salamat qalın.